Onu da vurğulamaq istəyirəm ki, Azərbaycanda cəza və islah məsələsi çox ciddi problem yaşayır, çox ciddi böhran yaşayır. Bu ayrı-ayrı şəxslərin belə deyək, timsalında özünü göstərmir. Çünki bir qayda olaraq yuxarıdan nə tələb olunursa aşağıdan onu icra edirlər. Məsələ hökumətin konseptual baxışındadır. Əsas məsələ budur ki, Azərbaycanda hakimiyyət insanları islah eləməklə məşğul deyil və islah eləmək niyyətində belə deyil. Cəza çəkmə müəssisələrində insanların biri digərindən ancaq yeni cinayətlərin belə deyək, formalarını mənimsəyir, formalarını öyrənir. Dustaqların bir saxlanması belə deyək, məsələsindən tutmuş, onların islahına yönəlmiş addımlara qədər hər şey problem içərisindədir. Xüsusilə bu bir korrupsiya maşınıdır. İlk məhkəmədən tutmuş son məhkəməyə qədər olan bir korrupsiya maşınıdır və burada ən yuxarı səviyyədə hökumət adamları iştirak edirlər. Ən yuxarı səviyyədə iştirak edirlər və bu rəqəmlər biləsiniz ki, çox nəhəng rəqəmlərdir. Bir dustağın saxlanılması üçün ayrılmış, büdcədən ayrılmış, belə deyək, maliyyə vəsaitini ölkədə 35 min, 40 min dustağa vuranda və belə bir nəhəng rəqəm əmələ gəlir ki, doğrudan da bu ədliyyə sistemindəki bu islah cəza məsələsi çox ciddi bir korrupsiya maşınıdır və bu rəqəmlər sadəcə olaraq bir iki adamın işi deyil və xırda adamın işi deyil. Əsasən burada böyük balıqlar bu rəqəmləri, bu sərvətləri parçalamaqla məşğuldurlar. Ona görə də mən bu məsələyə diqqət çəkmək istəyirəm ki, bu problemin köklü həlli dövlətin və hökumətin siyasi iradəsindən keçir. Əgər dövlət öz vətəndaşını islah eləmək istəyirsə, onu xoşagəlməz vərdişlərdən uzaq saxlamaq istəyirsə, mədəni həyatı təbliğ eləmək istəyirsə, iradə göstərməlidir və yalnız onun iradəsindən sonra bu məsələ həll oluna bilər. Ancaq Azərbaycan hökumətinin belə bir niyyəti yoxdur, bunu eləyənə oxşamır. Ona görə oxşamır ki, Azərbaycan insanının ağlı başında olsa, narkomaniyaya qurşanmamış olsa, Azərbaycan insanı cinayətə meyilli olmasa, evində olsa, problemləri ilə məşğul olar və o problemləri ilə məşğul olarkən Əli bu hakimiyyətin yaxasında olar. İlham Əliyevin yaxasından yapışar və öz haqlarını istəyər. Ona görə də hökumət ən yüksək səviyyədə maraqlıdır ki, Azərbaycan insanı narkomaniyaya qurşansın, Azərbaycan insanı cinayətkarlıqla məşğul olsun və onlar da həmin o aktiv insanları ən müxtəlif cinayətlərə sövq edib türmələrdə saxlasınlar.